Sonuncu videomu da yayımlayıram ve bununla da mən artık susuram. Değerli izleyiciler, araştırmamı apardım. Uşaqlar için tehlikesiz ve terbiyeli yer harasıdır gösterdim ve videonu təqdim edip susacağım. Son sözü ixtiyar kişinin olacak. Ekspertler de fikirlerini bildirə bilərlər. Mənim araştırmam bu videoya da yekunlaşır. Buyurun. Akşamın xeyir. Ay Burak, necəsən? Allah ne yok? Allah sana sağ olasın. Dünən yedik, çabuk sağ yememişim bugün. Kardeşim, mənə zəng edirlər ki, gəl ora sənlə işim var. Gəlib görürüm ki, bir stolda var. Dülürlər, çabam, nə bilim. Yəni, özüm... İnansan sözüm də xəbər idi. Dedim, mən xəbər eləyərdim, yəni mən qardaşımı sağmalıyım o stola. O da dedi ki, yəni... Ehtiyac yoxdur. Yalnızca ehtiyac olacaq. Burası her dinin vəhkətdə, yani 5 gün, 10 günlük ehtiyac olacaq. Yani belə də qardaşım. Bu kuşla erişir sağlığına. Allah var eləsin, mən sizin ətrafınızda xoşbəxtəm. Siz varsa dostlarım, Allah sizin var eləsin. Bizim ətrafımızda deyəndə hamımız, hamımız. Sizin mənim sayəmdə küsmüşdünüz, mən də sizi bağışlamaq mənim boynumun borcu idi. Sağ olun. Mənim elə bir şey, dünyalar mənim oldu. İndi mənə baş, sizə bağışlamaq mənim boynumun borcu olacaq. Yaxşı. Mən orada bu tür alçalmışam. Yox, alçalmazsan sən. Qardaşımın yanında açılmazsan. Neysə. Sağ olun. Sizin sağlığınıza, sağ olun. Eriş, nə necə kışın sağlığı? Götür, al. Sağlıq deyib yerə qoymayın, ağıllı ol. Bir şey vurduq. Sağ olun. Vur, vur. Şəfiqə xanım, bu qədər. Mən burada dayandım. Son cümlə olaraq bunu demək istəyirəm ki, o rəfiqən ki var idi yanında. Onun sənə ağıllı ol məsləhəti var idi. Götür, vur, ağıllı ol. Mən isə sənə başqa bir şey demək istəyirəm. O badələri əlindən yerə qoy. O mesajları yazma. O rəfiqələrdən uzaq ol. Və bu dəfə mən başqa mənada deyirəm. Ağıllı ol, Ceyhunə. Sən 3 uşaq anasısan. 3 uşaq anası. 3. Mənim sözüm bitdi.